noyabr 2018-ci il tarixində Cəlilabad Uşaq İncəsənət Məktəbində bəstəkar, əməkdar incəsənət xadimi Cavanşir Quliyevin ad günü ilə əlaqədar tədbir keçirilmişdir. Konsertdə bəstəkarın Günəşin Musiqi Dəftəri adlı kitab dərsliyinin motivləri əsasında şagirdlər nömrələrlə çıxış etmiş, səhnəciklər nümayiş etdirmişlər. Tədbirin sonunda direktor Fərhad Qurbanov iştirakçıları təbrik etmiş, diplomlarla mükafatlandırmışdır. Bir əş növ Azərbaycana gələb də bir dənə söz demişdi, uyadma düşüb. Azərbaycan şirok şəlayət. Cəlilabadın musiqi məktəbi həqiqətən şirodu şəqayət böyük addımlarla addım təyir. Bu günləri biz Cavanşir Quliyevin kitabının təqdimat konsertini keçirdik. Bu kitab Cavanşir Quliyev öz nəvəsi Günəş Tarzana həsr etmişdir. Kitabımız 11 nömrədən ibarətdir. Biz çalışdıq ki, bu 11 nömrəni Günəşin həyat hekayəsini canlandıraq. Və tədbirimiz çox uğurla sona yetdi, çox sevindiyik, çox şadıq və bugün bu tədbirin əsas istədik ki, daha yaxşı bəstəkarımıza bir sürpriz olaraq onun ad günüsünə qeyd etdik və ad günüsün münasibəti ilə onu təbrik edirəm, uzun ömür, can sağlığı arzulayıram, yaradıcılığında uğurlar diləyirəm. Nərmin Xudiyeva, Asif Qarayev, Kanal 15, Cəlilabad.